45'ti. Hə, tap görək 21:45. 21:00 saat neçəni göstərir? Ay, sağ ol, düzdür. 45 dəqiqənin dəqiqəni hərəkət. Bu dəqiqədir. Dəqiqəni hərəkət elətdir. 45 dəqiqə ilə tamam olmasına qalıb dedi. Bas. Bas indi. Mən gələ bilərəm. Gəl, gəl İbrahim, gəl. Gəlmişdi. Hə, İbrahim başda görə necə edirsən? 13:27 dəqiqə. 13 saat 13. O dəqiqədir, o dəqiqədir. Saat qırmızı olandı. Ay, sağ ol, düz edir. 13 deyir, 13. 11-də 13. 11-də 1-dir. 1. İndi 27 dəqiqə, dəqiqəni təyin et. Qaç dəqiqədə? Mən gəlmədim. 25, 26, 27 dəqiqə. Burada. Kontrol et. 13. Burada qoymalıdır. 1 ilə 2-nin arasına qoymalıdır. İndi kontrol et. Bunu gəlin. Elə. 23 saat 23:00 nə deməkdir? Gecə vaxtıdır 23. Hə, qırmızı hərəkət. Yəni davam elə 23 görək hardadır? 23 hardadır saat? 23:00 saat neçə deməkdir? 23:00 tamam. Nədir? Tamam. Nəyi tamamdır? 11 tamam. 11 tamam keçib 12 keçdiyib artıq. Burada o dəqiqə. O Kenan'la mavi ilə hərəkət elə. Ay, sol. Kontrol et. Aferin. Olar mən gələn. 02 17 dəqiqə. Aha. Aferin sənə. Mən də gəlir. Gəl sən bir qar. Mədəm. 20:40. Saat 20 nə deməkdir? Qırmızını hərəkət etdir. 20-dən 12 çıxanda tapacaqsan saat neçə olduğunu. 20-dən 12 çıxan neçə eləyir? 8. 8-dən o tərəfə gecək, çünki 9-da işləyib artıq. Aha, dayan. Heç nə olmaz, təzən vur onu sizə. Aha. İndi 40 dəqiqə, dəqiqəvi hərəkət elədi. 40 dəqiqəni tap. Saatı yenə nə edin sən? Saat hərəkət elədi ki. Bayaqçı yerinə qoy, qaldır. Ay, sol. 40 dəqiqəni də hərəkət elədi. Aha. Aferin. Gəlin. Gələcəksən sən də. Sakin. 00:07. Nə gəlir? 07 dəqiqə qızım. Dəqiqə mavi olandı. Dəqiqə mavi olandı. 07 dəqiqə apar 07. Aha, indi kontrol et sözünə vur. Aferin. Gəl. 19 dəqiqə, aha. 15 dəqiqə, 19 dəqiqəni tap gör. Ay, sağ ol. Bəs sağ ol, aferin sən. Gəl, Dəniz. Aha, tapdın. Mənim yerini sonra keçim. 10:22. Saat 10. Qırmızı saatda mavi dəqiqədir. 10 tamam qızım, 10. Qırmızı saatdır. 10-da 11-dir. 10-dan 11-in arası olacaq, çünki 10 tamamdan keçibdir. Qızım, qırağı ilə aparır. Mənim balım, bu qırağı ilə, bax, bu qırağı ilə hərəkət etdir. Ay, qızım, tut, apar. Apar, 10 tamamı keçibdir. Dəqiqəni dəymiyin də, qoy, mani olmayın. 22 dəqiqəni tapsın. 21-22. Tap da, qızım. 20-dən sonra hansı gəlir? 21-22. Ay, sağ ol. 20:44. 20 saat neçəni göstərir, bilirsən? 8-i göstər. Bax, 12-dən sonra bura bax. 12, 10, 13, 14, 15, 16, 17, 20-yə qədər say. Bax, 12-dən sonra rəqəmləri say. 13, 14, 15, 20-də dayan. Aha, sonra 44 dəqiqəni tap. Qırağından tut, 44 dəqiqə. Bax, bu kənarındakı rəqəmlər dəqiqəni göstərir. 44 dəqiqə.
Yok, səhv elədim. Yanlış. Bura bax. 44 dəqiqə, 20 dəqiqə, 25, 30, 35, 40. Bir də neçə deyirdi? 44. Bax, 44, bax, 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 45-ə yaxın olacaq. Bunun adı nədir? Tumarış. Bax, aferin.